düşenmez zürfana taze bey. Hoş gelmişsenmez zürfana taze bey. Layıktır her kademlerin bir kurbana taze bey. Beh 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 bu meclisin zövkü sefasına. Beh beh bu meclisin zövkü sefasına. Kurban olun ehli vefanın vefasına. Bey eyleşecek tahtı edaletten bərqərar. Görüm tanrım onu yetirsin müftelasına. Müftelasına. Mən bu toyda sefa görürəm. Vəfalı dostlar məhdinə vəfa görürəm. Mən bu toyda sefa görürəm. Vəfalı dostlar nəhdinə vəfaya görürəm. Yetir muradına yarə, burada eyləşənlər sən. Çin onlar hərə bir eşqə müftəla görürəm. Hoşbəxt olasan ay tazə bəy yerlər çində. Hoşbəxt olasan ay tazə bəy yerlər çində. Ömrün uzun olsun neçə yüz illər çində. Könlüm oldun yenə də qamətimin heyranı. Bəqildir Zeynolov qoymadı, axıra qədər oxuyam. Köylüm oldun yenə də qamətimin heyranı. Can fədadır sənə ey gözlərimin qurbanı. Əhsən əhsən yenə əhsən o gözəl xaliqə ki. Əhsən əhsən yenə əhsən o gözəl xaliqə ki. İki gözəl cəmanı yaradıb nurani. Biri gül qönçəsidir, biri gül qönçəsidir, Hüseyn əməz badı xəzan. O biri bülbül olub təmsil edər şeydanı. Bir sözüm var ürəyimdə yeri gəlmişdi deyən. Bir sözüm var ürəyimdə yeri gəlmişdi deyən. Neçə vaxtdır onu mən saxlayıram pünhani. Bir zamanlar bətası bəy idi məclisdə. Sağlay Muğanda. Bir zamanlar bətası bəy idi məclisdə. Bənası idi onun sevgilisi cananı. İndi isə onların oğlunu təbrik eləyək. İndi isə onların oğlu təbrik eləyək. Şurə gəl pir könül tərif etmək oğlanı. Hacı bu şehri yarat, Mabək bəyimizə ithaf eləm. Əff edər əhli qələm olsa sözün nöqsanı. Əzim ayə dəyər, qaşlarına ay tazə bəy minayə dəyər. İl var ki bir günə dəyməz bugünkü gün minayə dəyər. Əzim aydın olsun. Bugün gözəl bir gündür,
Bugün hamımızın əzizi dostumuz, qardaşımız Babək bəyin toy günüdür. Hamımız rəydəndir, ay dostlar, ay qohumlar. Gələn gözləriniz aydın olsun, ay.